Plov bişdi. Bu arada sizə bir təklifim var. Əziz dəyərli bacılar və əziz dəyərli qardaşlar, restoran sahibləri. Özünüz də bilirsiniz ki, mən bu işin içindəyəm. Yəni pover kimi işləyirəm. Məni öz kafelərinizə çağıra bilərsiniz, restoranlarınıza gəlib orada şah plov bişirə bilərəm ya da ki, mənə zakaz da eləyə bilərsiniz. Mən buradan sizə səslənirəm, mənim dəyərli Sankt-Peterburqdakı olan izləyicilərimə bu videomu WhatsApp-da paylaşın, statusunuzda hamı bilsin ki, mən bu şah plovu bişirirəm, gəlib bişirə də bilərəm. Dəji xanımlar evlərə də məni çağıra bilərsiniz. Evinizdə ad gündüz adlı gəlib bişirərəm. Təbii ki, haqqımı alma şərti ilə. Bir də demirsiniz bu sala köməklik eləmək istəyirsiniz, deyirsiniz uşağa köməklik. Elə bax belə köməklik eləyə bilərsiniz. Məni çağırıb, mən gəlib bişirib haqqımı alma şərti ilə şah plovu da bir dənə çöndərim. Baxın. Görün necə şah plov bişirirəm. Yəni bax belə plovlar bişirə bilərəm sizlər üçün. Həm restoranda, həm də evlərdə bişirə bilərəm. Buyurun, əlaqə nömrəmiz səhifədə var. Məndən əlaqə saxlanın. Sağ olun.